Salam, hər vaxtınız xeyir olsun. Bu gün float xüsusiyyətlərindən danışacağıq. Nədir float? Məsələn, təsəvvür edin ki, bir dənə konteyner divimiz var və bu divin daxilində 3 dənə div yaratmışıq. Bildiyiniz kimi div tagi blok elementdir, blok tagidir və yəni display blok olduğu üçün də o öz sətri qədər ümumilikdə yer tutur. Sadəcə biz ona en və hündürlük verə bilirik. Belə 3 dənə div yaratdığımızı təsəvvür edin və bu divlər normalda olduqları sətr qədər yer tutduqları üçün alt-alta yazılırlar. Biz bunları bir sətr üzərində yerləşdirmək istəsək, biz onda float xüsusiyyətindən istifadə edə bilirik. Float left dedikdə gördüyünüz kimi alt-alta olan elementləri soldan başlayaraq, sol küncdən başlayaraq yerləşdirmiş olur. Eynisi ilə biz bura float right deyib sağ küncdən də yerləşdirə bilərik. Bu zaman burada gördüyünüz elementləri yuxarıdan aşağı olaraq, yəni divləri yuxarıdan aşağı olaraq sağ küncdən yerləşdirməyə başlayacaq. Yəni div 1 gələcək bu küncdə, bundan daha sonra üzü sol tərəfə. Div 2 gələcək, ən solda da div 3 yerləşmiş olacaq. Baxın, gördüyünüz kimi float right verdikdə, dediyim kimi birinci olaraq div 1-i yerləşdirir, daha sonra div 2-ni, daha sonra div 3-ü sağ tərəfə yerləşdirmiş olur. Məsələn, biz buradan hər hansı bir divi də bunları olduğu kimi saxlayaraq sola keçirə bilərik. Məsələn, biz burada div 1-ə deyək ki, sən sol küncə keç. Bunun üçün div 1-ə ID verib, float left desək, həmin div 1 elementimiz bizim sola yerləşəcək. Div 2, div 3 isə eyni qaydada div 1-in yerinə doğru sağ istiqamətdə sürüşəcəkdir. Gəlin indi buna biz Visual Studio kodda baxaq. Çünki burada bir dənə məqam var ki, biz konteyner vermişik. Konteyner divi dedim ki, daxilində bu divlər qeyd olunub. Lakin bizim konteyner divimizin bu arxa plan rəngində bir dəyişiklik olacaq. Deməli, proqramımızı açırıq. Biz burada eyni qaydada konteyner və daxilində 3 dənə div yaratmışıq. Bu divlərə eyni hündürlük və aralarında boşluq yaratmışıq. Arxa plan rəngi və daxili də olan yazıların rəngini qeyd eləmişik. Ortada belə bir görüntümüz var. Bunlara heç bir float xüsusiyyəti verilməyib. İndi gəlin konteyner daxilindəki divlərin float xüsusiyyətini aktivləşdirək və float biz right deyək bunlara. Gördüyünüz kimi dediyim elementlər, yəni div elementləri burada yerləşmiş oldu. Amma bizim konteynerin arxa plan rəngi yoxa çıxdı. İndi buna daha yaxından baxacağıq. Sadəcə olaraq gəlin burada div 1-i də sola keçirdək. Bu zaman biz burada div 1-ə verdiyimiz ID-ni gələk burada qeyd eləyək. 1 adlı ID-yə biz float left deyirik ki, o solda yerləşsin. Gördüyünüz kimi yenə də bir dəyişiklik olmur. Konteynerimizin, yəni bunların ana divlərinin, ana elementlərinin arxa plan rəngi yoxdur. Inspect edib baxsaq, görəcəyik ki, həqiqətən də konteyner burada heç bir en hündürlük dəyərlərinə malik deyil. Daha doğrusu, baxın, bir uzunluq var, en var, sadəcə hündürlük yoxdur. Hündürlük olmadığı üçün də bu görsənmir. İndi bu məsələni düzəltmək üçün bizim clear adlı propertimiz var. Onu necə istifadə edirik? Gəlirik hansı bizdə divdə bu problem yaranıbsa, yəni konteyner divimizdə yaranıbsa, onun daxilində əlavə bir div yaradırıq.
hansı ki onun ID-si olsun clearfix. Niyə clearfix? Çünki bunun yəni adı standart olaraq bu cür istifadə olunub. Biz bəzi yerlərdə baxın konkret adlar istifadə edirik. Məsələn, container, clearfix. Bunun səbəbi ondan ibarətdir ki, gələcəkdə biz layihə işlədikdə, hər hansı bir layihəni işlədikdə, onu tək işləməyəcək, onu başqa developerlər də baxacaq və daha anlaşıqlı olmaq üçün, yəni komanda işində də daha anlaşıqlı olmaq üçün, həmçinin sizin görəcəyiniz veb layihələrinin hər birində başqaları tərəfindən bu izlənəcək, baxılacaq deyə bunları səliqəli, standart yazı formalarından bacardığımız qədər istifadə eləməliyik daha doğrusu ki, kodumuz daha anlaşılan olsun. Nəysə, deməli, clearfix yazdığımız ID-yə gəlib burada deyirik ki, sən clearfix-in, hətta buna ID yox, class verək, çünki clearfix adlı biz bir neçə yerdə istifadə eləyə biləcəyimiz üçün, yəni gördüyünüz kimi burada yarandı divimiz. İndi biz bu divə deyirik ki, sənin clear'in bot olsun. Gəlin bunlara bir dənə class verək. Box adında. Çünki istədiyimiz effekti biz burada ala bilməyəcəyik. Class verməsək. Class box. Eyni qaydada. Bura. Həmçinin bura qeyd eləyək. Və buranı dəyişib yazaq ki, konteyner daxilindəki box klassına müraciət eləmək istəyirik. Aha. Gördüyünüz kimi görüntü düzəldi. Bunun səbəbi nə idi bayaq düzəlməməyinə? Çünki biz konteyner daxilindəki divlər demişdik və burada div əlavə etdiyimiz üçün bu div də digər divlərin xüsusiyyətlərini götürürdü. Yəni mənə lazım olan clear box xüsusiyyətini biz burada tətbiq eləyə bilmirdik. Yəni mən bunu bura tətbiq eləyə bilmirdim. Belə bir məsələ də var. Məsələn, bunlara heç klass verməyək. Buradan klassları silək. Yenidən bu görüntü burada qalsın. İndi biz bu clearfix anlayışını divə yox, hər hansı bir başqa bir tag buraya əlavə eləyək. Məsələn, span olsun. Gördüyünüz kimi burada bu yoxa çıxdı. Sadəcə olaraq görsənmədi. Amma görsənməyi üçün biz bura həmçinin spanın displeyini blok eləməliyik. Çünki biz clear bot veririksə, onu biz blok elementə verməliyik. Gördüyünüz kimi yenə həminki görüntünü almış olduq. Yaxşı, bəs soruşsanız bizə bu nə üçün lazım idi? Niyə biz belə bir şey elədik? Heç konteyner bəlkə bizə lazım deyil. Bu ona görə lazımdır ki, məsələn, deyək ki, biz burada bunu yazmamışıq. O zaman görüntümüz burada yenə bu cür olacaq. Və deyək ki, biz bura bu konteynerdan sonra bir dənə ptg əlavə edirik. Hansında ki, bir 10 sözlük lorem mətni var. Onu gəlib burada yazdıqda gördüyünüz kimi bu bizim divimizdən sonra gəlməlidir. Əslində konteynerdan və konteyner daxilindəki elementlərdən sonra gəlməlidir bu mətin. Amma bizdə belə olmur. Əslində bizim əsas bunu düzəltməyimizin səbəbi budur. Çünki biz artıq bu konteynerdan sonra yazacağımız hər bir section üçün, hər bir element üçün problem yaşamış olacaq. Çünki bu elementlər yuxarıdan başlayaraq yazılacaq. Yəni bizim konteynerimizi və daxilindəki elementlərini görməyəcək. Ona görə bu clearfix xüsusiyyəti, yəni clear xüsusiyyətini istifadə etmək vacibdir. Sağ olun, gələn dərslərdə görüşənədək.